Los Angeles'ta Apple Store'un karşısından belirtilmek istedim ve bugün hazırda bildiğimiz tüm ayın Sentyabr ayının 21'idir ve Apple yeni iki modelini, Apple iPhone XS ve XS Max modellerini təqdim edir. Təqdim edib daha doğrusu ve görüntüyə çıxarıb, yani review'ları çıxarıb ve baxa bilərik. Gəlin də içərdə videolara baxaq. Bunlar tamamilə eyni telefonlardır. Və bir balaca çəkim. İlk öncə sizə deyə bilərəm ki, iPhone X və XS-in ikisi eynidir, yəni heç bir fərqi yoxdur. Və xarici görkəmindən heç bir dəyişikliyi olmayıb və tamamilə eyni telefondur. Yəni yenilənmə sadəcə olaraq bir neçə şeylərdədir, onları mən sizə izah edəcəm. Gəlin ilk öncə sizə iPhone XS Max və XS haqqında bir balaca məlumat verim. Telefon 2018-ci ilin sentyabr ayının 12-sində tanıdılıb və telefonlarda yəni dizayn olaraq iPhone X modeli ilə tamamilə eynidir və iPhone X modelindən heç bir fərqi yoxdur iPhone XS-in. iPhone XS Max modeli isə bir balaca böyük telefonları, yəni böyük çərçivəli telefonları xoşlayanlar üçün mükəmməl bir telefondur. Çünki yəni ekran həcmi 6.8 düymdür və çox mükəmməl bir şeydir. Halbuki iPhone Plus modelləri var idi, hansı ki iPhone 8 Plus, 7 Plus, bunlar eyni ölçüdə olan iPhone XS Max, eyni ölçüdə olan gövdə ilə eyni ölçüdə olsa da, amma ekran olaraq tamamilə fərqlidir. Çünki XS Max'in ekran ölçüləri və ekran keyfiyyəti tamamilə Plus modellərindən fərqlidir. İlk öncə xarici görünüşünə diqqət yetirək. Xarici görünüşü 3 rəngdə gəlir. Hansı ki gold, yəni əlimdə olan gold rəngi, dark black və ağ rəngindən 3 rəngdə gəlir. Və rəngləri xarici görünüşündən, yəni siz əgər içsiz istifadə edirsinizsə, heç kimə yəni bunun X və XS olduğunu, yəni xarici görünüşündən ayırt etmək olmaz. Yəni heç kəs bunu ayırt edə bilməzsi, yəni sizin istifadə etdiyiniz telefon X-dir və ya XS-dir. Ancaq və ancaq yəni sistem, əməliyyat sistem deyilidir. Prosesor və kamerasında bir balaca fərq var. Gövdə olaraq, yəni X böyük telefonlar xoşlayanlar üçün də XS Max modelindən danışaq. Bu bir əldə istifadə eləmək üçün bir balaca böyük telefondur. Yəni iPhone XS Max olmasa belə, yəni iPhone 7 Plus, 8 Plus modelləri də bir əldə istifadə eləmək üçün böyük telefondur. Amma yəni hal-hazırda istifadə eləməyi, böyük telefonları istifadə eləməyi xoşlayanlar üçün yəni ideal telefondur, çünki ekran ölçülərinə görə. Keçək ekrana, yəni ekran görünüşünə. Bu arada yəni telefon xarici görünüşündən danışmışkən, yəni arxası və gold, yəni yeni modeldən danışıram və burada qara modeli də var, indi onu da çəkərəm, o tərəfdədir. Və kənarları qızıl rəngdədir, yəni kamerada bilməyimiz üçün kənarları və arxası qızıl rəngdədir və bu gözəl görünüş verir. Amma yəni digər tərəf, yəni heç bir dəyişiklik yoxdur gövdəsində başqa. Və ekrana keçəcək olsaq, ekran Super AMOLED-dir, yəni Samsung'un ekranlarıdır. Və mən sizə deyə bilərəm ki, çox gözəl ekranı var. Yəni iPhone'un, Apple'ın ən gözəl ekranları bu
iPhone X ve XS, XS Max'lədir. Yəni X'da bunun fərqi yoxdur, yəni təbii ki dediyim kimi. Sadəcə yəqin ki iPhone yeniliyi olsun deyə bir hərif artırıb, başqa bir şey eləmir. Və ekran görüntüsü çox gözəldir. Ekran yəni 458 ppi olmalıdır, səhv eləmirəmsə ekran ölçüsü. Və 4K səhv eləmirəmsə 4K dəstəkləyir, onun dəqiq məlumatım yoxdur, amma ölçüləri yadımdan çıxdı. Və yəni iPhone X və XS və XS Max-in sistem olaraq heç bir fərqi yoxdur. Yəni, baxa bilərsiniz, yəni eyni şeylərə girdikdə, hər hansı bir eyni menüyə girdikdə, ikisində də sadəcə fərq onun ölçüsündədir. Yəni biri böyük, biri kiçikdir. Yəni başqa heç bir fərqi yoxdur. Yəni heç bir fərq hiss eləmirsiniz. Və burada 3D hələ də aktivdir. Yəni iPhone-ların yeni iPhone-larda gələn 3D bu telefonlarda aktivdir. Amma XR modelində bu aktiv deyil. Baxdığım review-larda yəni onu görmədim. Sadəcə görürsünüz ki, yəni eyni şeydir, amma bir balaca ölçü fərqi var. Ekran görünüşündən sonra biz bunun fərqini yəni bir də prosesorda deyə bilərik. Yeni prosesor iOS, yəni A12 Bionic prosesoru ilə gəlir. Hansı ki, bundan əvvəlki telefon A11 ilə gəlmişdi, iPhone X. Bu, təbii ki, bu telefonun sürətində 15% sürətləndirməyə gətirib çıxardır. Və siz hər hansı bir proqramı istifadə elədikdə, iPhone 10 ilə iPhone 10S-i, yəni X və XS-i yan-yana qoyduqda, bir balada 15%, yəni bu, ondan daha sürətli istifadə eləyə bilərsiniz bu telefonu. Və digər bir şey var ki, iPhone XS-də və XS Max-də Face ID-ni istifadə elədikdə XS Max XS-dən daha sürətli istifadə olunur bu ikisi arasında. XS və iPhone X-i müqayisə eləsək, iPhone XS-in Face ID-si, yəni üz kilidini açma prosesi daha sürətli istifadə olunur və bu da bir balaca ekran, telefonun sürətli istifadə edənmək üçün, yəni sürət xoşlayanlar üçün daha mükəmməl, ideal bir şeydir. Və bundan sonra batareykada iPhone XS Max-in çox mükəmməl bir batareykası var və mükəmməl bir zariyyət qaçaqlaması var. Yəni çox böyük batareykası var, böyük həcmli batareykası var və iki batareykadır. iPhone X-də olduğu kimi iki müxtəlif batareyka ilə təchiz olunur. iPhone XS modelində iPhone X-a nisbətən yarım saat çox zariyyət qaçaqlamaq saxlaya bilir. Yəni, birində bir elə bir fərq qeydə alınmayıb. Şəkillərə, fotokameraya gəldikdə isə hər iki telefonun 3 kamerası var və bu 3 kameradan ikisi arxada, biri də öndə olan kameradır ki, hansı ki front kameradır. Kamerada arxa kamera 12, qabaq kamera 7 megapiksellə təchiz olunub və ön kamerada daha yəni əvvəlki ilə tamamilə eynidir, iPhone X modeli ilə eynidir və heç bir fərqi yoxdur. Sadəcə bir balaca HDR keyfiyyətini artırıblar. Başqa hər bir şey, yəni olduğu kimi eynidir. Ön kameradan sonra arxa kameranı incələyəcək olsaq, ön kamera bizim kimi 7 megapikseldir. Artıq kamera 12 megapiksel və iPhone X və XS modeli tamamilə eynidir. Ancaq bir balaca həcmi böyüdüblər. Yəni bu da təbii ki çox daha geniş işığı almaya gətirib çıxardır. Yəni daha geniş işıq ölçüsünü götürə bilərsiniz. Ətrafda olan işıqları daha çox almaya gətirib çıxardır və XS Max modeli də eyni ilə, yəni ikisində hər ikisində eyni ön kamera, ön və arxa kameralar olmasına baxmayaraq, yəni sadəcə eyni kameradır. Sadəcə bu XS Max-də ekran keyfiyyətini bir balaca böyüdüblər ki, yəni ekran böyüklüyündə bu fərqi hiss eləməyəsiniz. Amma şəkillərin çəkməsi, resolutionu hamısı eynidir. Yəni heç bir fərqi yoxdur. Bir də şəkillərdə Super HDR aktivləşdiriblər, amma
Mənim fikrimi soruşacaq olursanız, mən sizə deyə bilərəm ki, iPhone-la Google Pixel və ya hətta Samsung-la müqayisə edildiyi dərəcədə kamerası yoxdur. Gözəl kamerası var, amma Samsung-ların çox gözəl kamerası var. Yəni, Samsung-un keyfiyyətində mən sizin üçün ağır əngələdim. Yəni, Samsung-ların kamerası kimi güclü kamera olmaz, yəni. Google Pixel-lə müqayisə edəsək belə, hal-hazırda review-larına baxdım. Google Pixel-lə iPhone XS və XS Max-in kamerası arasında çox fərq var. Yəni, bu barədə siz də araşdırma apara bilərsiniz. Yəni, işıq HDR formasında müxtəlif fərqlər var. Yenə də hər necə də olsa iPhone X kamerasında doğru olur. Yəni, baxsaq ki, iPhone X-S deyil. Portrait mode. Yəni, hər ənin zövqü fərqlidir, amma ekran əvvəlki iPhone X modelində olduğu kimi ekran yenə də əvvəlki iPhone X modelində olduğu kimi Super AMOLED ekrandır, yəni Samsung-un ekranlarıdır və kamerası 12 megapikseldir. Yaddaşında dəyişikliklər var. Əvvəlki iPhone X-da, yəni köhnə modeldə 64 və 256 GB yaddaş var idi. Amma bunda əlavə olaraq 512 GB yaddaş da mövcuddur və bu da gözlənilən bir şey idi. Çünki Apple yaddaş mikrokartdan istifadə eləmir. Bir də yeni bir şey olaraq sizə deyə bilərəm ki, yeni bir şey olaraq sizə deyə bilərəm ki, iPhone X və XS Max modellərində dual SIM kartla gələcək. Amma bu Amerika üçün yox, ancaq və ancaq Çin bazarı üçün dual SIM kartla gələcək. Yəni Amerikada zaten dual SIM kartlı telefon satışı yoxdur. Yəni siz bunu hər hansı bir dual SIM kartlı telefon satışına telefon ala bilmirsiniz Amerikada. Yəni bunu almaq üçün ya kimdənsə ikinci əl almalısınız ya da ki haradansa xaricdən sifariş verməlisiniz. Amerikada satışda yoxdur. Bununla bağlı video çəkəcəm ətraflı olaraq. Və Siri təbii ki eyni həmin Siri-dir. Yəni burada Siri-ni aktivləşdirməyiblər. Yəni heç bir Siri-də heç bir dəyişiklik yoxdur. Və keçək bunun qiymətlərinə. Qiymətləri iPhone X və XS və XS Max-in qiymətləri XS-in $999-dan və XS Max-in qiyməti $1099-dan başlayır. Və Amerikada bunu aldığınızda ştata görə state tax, sales state tax verirsiniz. Yəni, mənim olduğum ştatda 9.5% idi səhvənə. Burada 9.5%-dir. Məsəl üçün, bu telefonu $1000-a alsam, $1000 qiymətini də ətraflı danışacağım necədir. $1000 alsam, $1000 üstündə $95 mən vergi ödəyəcəm. $95 da, yəni $1100-a gəlmişdir. Yəni bunu nəzərə alın ki, Amerikadan nə qədər telefonu aldıqda siz sales tax ödəyirsiniz.